ne silindi təbəssümlər üzündən. Gül gözəlim, dərdlərini unut gəl. Ağlamaqdan qara yoxdur gözündə. Yum gözünü, kirpiyinlə qurut gəl. Can qalmadı. Yarım can adamım. Ürək mi var ürəyə də nə dama? Bəsdir daha. Yetər daha. Ağlama. Gözlərimi başım üstə bulu. Gəl. Səhv mənimmi? Səhv elədim mən harda? Görmürəm ki, görünürmü kənardan? Ürəyimin səsi gəlir divardan. Otağıma sükut çöküb. Sükut. Gəl. Allah görür. Kim haqsızdır? Kim haqlı? Ayrılıqdır. İmzalama bu aktı. Son nəfəsə gecikmək də günahdır. Bilirsən ki, sonda ölür ümid. Gəl.